Keçmiş gələcəyin memarıdır deyib, geriyə baxmaq üçün gəldik. Özdə elə bir insanla ki, dünənlə arxa çevirmədən sabaha addımlayar. Nə hardan gəldiyini unudar, nə hara gedəcəyinə tərəddüd edər. Beləliklə, elini sevən, elin sevimlisi Elnarə Abdullayeva ilə geriyə baxaq. Respublikanın əməkdar artisti, fərqli səs sahibi, sevimli xanəndə Elnarə Abdullayeva. Onu milyonların sevimlisinə çevirən ifası qədər həm də səmimiyyətidir. Bir kənddən gəlib bütün ölkənin sədası olmağı bacardı. Bunun üçün nə ədaya, nə dəyişməyə yox, zəhmətə güc verdi. Dürüstlüyündən, inadından əl çəkmədi. Olduğu kimi qaldı, ona görə də bizim Elnarə Abdullayeva oldu. Salam, hoş gördük, hoş gəlmişsin. Hoş gördük. Bundan xoşum gəldi, ha? Ən yaxşısı o da. Valla, dədə baba üsuluyla. Necəsiz, nə var, nə yox? Hoş gördük, sağ ol. Siz necəsiz? Yaxşıyam, Ramazan aydır. Yəqin ki, işiniz az olar, ona görə evdə olarsınız çox vaxt. Həm evdə oluram, həm, nə bilim, qaçıram, qoyuram. Həmşə kimi? Miriş həməşə qaçır, bazı Mirişin 5 dəqiqə, baxdı, yoxdur. Qəşəng bağınız var, xudmani olsa da gözəldir. Xoşunuza gəldi mi? Hə, çox biraz gözəldir. Güllərim zatlarım yavaş-yavaş açır. Biraz hava soğuq idi, gilaslarım yavaş-yavaş dəyir. Hə. Qızı güllər biraz açıb solub. Kənd qızı necə gəldi şəhər həyatına alışdı? Maraqlıdır. Kənd qızı şəhər həyatına alışmayıb ki? Elə burada da bir kənd yaradı öz üçün, hə? Alışmır ki, elə necə kənddən yarısı elə də qalır. Yəni kənddə bizim kəndimiz çox kaş qismət ora gedəsiz. Müasir kəndi. Dəhşət. Qobustan rayon Çıxanlı kəndi. Əvvəl Şamaxı rayonu idi. Aha. İndi Qobustan rayonudur. Hə, verdilər Qobustan rayonu. Hə, Qobustan rayonu. Hə. Eləmi. Bu ağacları yəqin siz özünüz əkmisiniz, yoxsa yoldaşınız? Yox, gətiriblər. Sözün düzü o bağban var, o əkib. Amma belə biraz da hələ belə yanında dayanmamdı. Hərdən ağacda da kəndə xoşuma gəlir. Xoşuma gəlir. Əgər imkanım olsa, vaxtım olsa, həyətimiz böyük olsa, biraz da artıq əkərəm. İndi gələcəkdə qismət olsa, həyətimiz olar, böyük həyətimiz, onu əkərəm. İnşallah. Xoşuma gəlir. Bina evi ilə də barışmırsınız? Yox, bina evində mən yaşaya bilmərəm. Elə bir dəfə getdik ki, bina, həyət evi almağa da, ya bina evi, əstəğfirullah. Qalxdım yuxarı, ay Allah, 18-17. Belə edim, qulaqlarım gördüm ki, bax, elə şeydir, belə edim, hay Allah, burada nətər yaşayırsınız siz? Sonra da fikirləşdim ki, yaxşı, mən, nəsə bir hadisə oldu, işıq söndü, lift yox, nə bilim, nə yox, 18 mərtəbəyə düşüncəm, qalxınca, elə yaxşısı burada nədir, elə yerdə ol, həyətdə ol, nə olsa da qoy həyətində olsun da. Belə mən, ümumiyyətlə, belə fikirləşirəm. Ümumiyyətlə, geriyə baxmağı xoşlayırsınız mı? Geriyə hər oğul baxanməz. Baxar, amma geridə insan var, səhvlər buraxır, sonra geriyə baxan tutanır. Oğul odur ki, geriyə baxanda rahat baxsın. Mən şükür Allaha, rahat geriyə baxıram. Heç səhviniz olmayıb həyatda? Heç vaxt. Axı deyirlər, səhvsiz insan olmur. Yox, səhvsiz insan, bilirsiniz, mən bir gün bura səhv gec gəldim, bu başqa şeydir. Amma insan utandıran səhvlər ki var, o şükür Allaha, mən ümumiyyətlə səhv buraxmamışam, yox. Səhv ümumiyyətlə buraxmamışam. Düzələcək anlamı olmayıb mənim üçün günah. Səhv buraxmamışam. Yəni mən biraz elə doğulandan biraz deyəsən yaşlı doğulmuşam. Yəni mən cavan olmamışam. Mən cavan olmamışam. Bilirsiniz, kişi kimi deyəndə elə qadın həmi, yaxşı qadın kişi kimi görsənir, amma əslində yaxşı qadındır, yaxşı xanımdır. Sadəcə olaraq cəmiyyətdə bu günləri biraz adı dəyişib. Elə bilirəm ki, siz Həcər kimi, Nigar kimi xanımsınız. Əgərləri at olsaydı və o vaxt olsaydı, sözsüz ki, mən atın belində olardı. Mən belə xoşlayıram. Məndən asılı deyil. Yəni, o ərmək, yəni təmbəllik, ay, bunu mən eləməyim, yəni mən kişində görərəm, arvad işində, nə bilim, uşaq işində, nə bilim, hamını, bütün işləri görərəm. Bir şey deyim ki, yaşamaqdan qorxmuram. Mən ölmərəm.
Yəni bu günləri imkan var, ya məsələn mən oxuyuram, olmasa nətər olacaq, olsa nətər olacaq, günay mən də belə deyil. Elnarə xan, bir paltarı bir neçə dəfə geyinirsiniz səhniyə? 50 dəfə geyirəm. Niyə geyinməyim ki? Gedim kimlə alım paltarı, bacı, baş qoydun. Paltarım da mənim donumdur, mənim paltarımdır bu. Bu mənimdir. İndi bu paltarın içində mənə qəbul edən eləsin, eləməyən eləməsin də. Mən geyimlə, yeməkdən, azdan, çoxdan, pisdən, mən belə şeylərdən utanan deyiləm. Əgər belə utansaydım ki, kimsə mənə nəsə deyəcək. Yo, bu paltarı mən 5 dəfə geymişəm, 3 dəfə geyinməliyəm, 2 dəfə. 5 dəfə geyinsəm, mənə belə deyəcəklər. Kim deyəcək? Biz çoxdan, mən bəlkə çay gətirəm. Hə? Özünüz dəmləmişsiniz çaya? Ev işlərini siz özünüz edirsiniz. Mən möhkəm ev işi görənəm. Elə mi? Allah razı olsun, belə çox yaxşı xanımdır. Qayınxatınımdır, elti deyirsiniz. Hə. Həm də inanın ki, elə bir ki, mənim... Evin içidir də? Mənim, hə, mənim o arxa dayağım da, yəni mən çox vaxtı deyirəm ki, gəlinəşi, deyirəm, valla sevdən, sən olmasın, mən ataram. Amma yenə Allah razı olsun, hərə biraz yardım eləyir. Köməkləyirlər. Köməkləyirlər, amma əsas mənə yardım eləyən eləyə sağ olsun, sevdanədir. Deyirsiniz ki, geriyə baxıram tez-tez. Geriyə baxarkən ən çox hansı illəriniz üçün darıxırsınız? Həyatınızın ən parlaq dövrü hansıdır? Mən geriyə baxanda o qədər şey var ki, bu bir belişə sığmaz. Yəni, sığan da deyil. Amma mən 9-cu sinifdə oxuyanda, demə, bizdə indi rəhmətə getdi bu yaxınlarda. Məmməd ağa müəllim vardı, təklə məktəbində, Leninabad məktəbində işləyirdi olan, klubda müdür işləyirdi. O vaxtı biz təklə məktəbinə gələndə, Allah rəhmət eləsin, sözsüz öz məktəbimizdə tədbirlər olurdu, tədbirlərdə oxuyurdum, nə bilim, ədəbiyyat dərsində mütləq mən müəyyən şeir deyirdim, muğamlar oxuyurdum, yəni belə oxuyurdum da. Hə, mahnılar oxuyurduq, nəğmə dərsində sözsüz ki, sözsüz mən oxuyurdum. Təzə getmişdim məktəbə, rus dili gecəsi keçirdirdilər. Birdən dedilər ki, sən də oxuyarsan. Bilirdilər mən oxumağımı, yəni belə, məndən böyük bacılarım oxuyurdu, oxuyub orada da, məktəbdə zatda. Hə, dedim, yox, dünya dağla, mən oxumaq istəmirəm, belə-belə. Uşum, nəsə, Allah, belə qismət oldu, dedilər, yox, yəni sən müəllim bağışlamaz, hə, heybət müəllim, mütləq oxumasan, nəsə. Nəsə, xeylax, biraz o öz-buz olandan sonra oxudum. Oxuyan, bu vaxta qədər oxudunuz? İndiyə qədər o vaxtdan, ümumiyyətlə fikrimdə yalnız fikirləşirdim ki, toya getmək yox, həmişə deyirdim ki, mən belə oxuyan olmasam, belə tanınmış oxuyan olmasam, mən heç vaxt toya getmərəm. Yəni, oxumağı atardım. Sonra da yavaş-yavaş orada, deməli, məktəbin elə bir o mədəniyyət evinin direktoru, rəhmətli Məmməd ağa müəllim, belə baxırdılar, gördülər ki, yəni oxuyuram, belə yavaş-yavaş toylara gedirdim. 9-10 siniflərdə atma-atma toylara gedirdi, toylarda başlayırdım, oxuyurdum belə mahnılar, yavaş-yavaş az-baz muğamlar, hər cür oxuyurdum belə. Belə mən yeganə, bəlkə də başqa oxuyanlar bilmirəm, amma mən belə qız oxuyan kimi toylara getməmişəm. O vaxt elə bir-iki dəfə belə öyrənməyə gedirdim, sonra da yenə özüm təkcə toylara getmişəm. Yəni, mən kimsə qız oxuyan kimi lazım olsun, mənə zəng eləsin ki, toya getməyə belə oxuyan olmamışam. Sonra da Bakı mühitinə düşəndən sonra, şəhər mühitinə, Asif Seynalıya qəbul olandan sonra o vaxtı restoranlarda oxuyurdular, əksəriyyət oxuyanlar. Mən restoranda da oxumamışam. Deyirdim ki, yox, hər şeyə ehtiyacım olurdu, amma deyirdim, yox, mən oxuya bilmərəm. Restoranda gedib oxumamışam ki, sabah mənə deyəcəklər ki, əşdə istəyənlərə burada restoranda oxumurdun. İndi nə olursa? Amma indi toylar restorandadır, getmirsiniz? Yox, belə... Xüsusi restoranlarda, indi şadlıq evlərindədir. Biz onları restoran demir, restoran tipi başqadır. Aha, bəli. Gələrdilər, cəmaat oturar, yiyər içər, qulaq asar, bu da pas hər gün gedər işə, belə-belə. Amma indi şadlıq evlərdə, indi təbii də sözsüz ki, kimsə günay deyəndə ki, məsələn, bu günləri mənim uşağımın toydu, mən getmişəm, məsələn, üzr istəyirəm. Məsələn, Əhməd, Məmməd.
Amma mən gedib pastayanda bir restoranda oturub işləməmişəm. Hə, aydındır. Çalışmamışam. Amma yəni bilirsiniz, o illərə ki dönürəm ki, o çətinliklərə mənə gəlirdilər Gülbala müəllimlə, Məmməd ağa müəllim. Mən də səhər-səhər olanda atam anam bizə aparırdı Bostana. Bostana gedirdik. Hə, o günü toy vardı. Gəldilər ki, bəs bu illəri toya gedəcək, Bostana niyə gətirmişsiniz? Gəldim, əlimə ağımı yurdum, qaçaraq elə qarıma qarşı gedirdim toya. Yəni, sözsüz ki, o vaxtı o, yəni, maddiyyət məqsədi döydü əsasən. Sadəcə olaraq toyda gedib oxumağı öyrənirdim. Öyrənirdim, cəmata alışırdım. Yəni, belə, arxaya baxanda mən sevə-sevə bir də dönüb arxadan, bir də qayıdıb gələrdim. Yaxşı, bəs toydan sonra Bostan necə görünürdü? Yaxşı, əla, lap yaxşı. Yap yaxşı. Biraz da gələndən sonra dərsləri zadat biraz yaxşı çalışırdım ki, biraz yaxşı bax, görürsən Bostan, dağ, dərə, iş, qoyun, toyuq, cücə. Yəni sən məsələn asəfsənaliyə girməzsən, oxumazsan. Bostandan sonra kaş indi bütün insanlar həmin o kənd həyatını görəydilər, görələr. Onda insanlara yaşamaq çətin olmaz. Onda insanlara kimisə cibinə girmək məcburiyyətində qalmayacaqlar. Mən əgər o Bostanı görməsəydim, mən əgər o mal heyvanı görməsəydim, mən əgər o kənd həyatını görməsəydim, bu günləri görəsən haradaydım, görəsən mən nə gündəydim. Müğənnilərin əlavə bir biznesi də olur. Məsələn, sizə maraqlıdırmı? Bəlkə fikrinizdən keçib kənd təsərrüfatı ilə bağlı sizdə nəsə bir biznes qurasınız? Sözsüz mən istəyərdim, amma vaxtım yoxdur. Vaxtım yoxdur, özə mən yaxşı təsərrüfatçı olaram. Yəni, mənim əlimə götürdüyüm iş, günah, bir şey var da, bir Allah məni xoşbəxt yaradıb ki, mən əlimə götürdüyüm işə, əgərlər mən belə baxdımsa, o mənimdir. Yaradırsınız. Mən mütləq yaratmalıyam. Əgərləri, məsələn, sənətim olmasa, mən yaxşı, ümumiyyətlə, ticarətlə məşğul ola bilərəm. Yaxşı mal, heyvan, hər şeyə əlim gedir. Yəni, bacarıram, bacarıram. Yəni, bu da bir şey deyim ki, mən loğalana bilmərəm. Bunu Allah verir mənə. Yaşamağı bacarırsınız bir sözlə. Mütləq. Nərə xanım, bəs bacılarınızın da dediniz yaxşı səsi var idi. Bəs onlar oxumadılar, Yox, oxumadılar. Onlar oxumadı. Onlar ayrı-ayrı müəllimədirlər, nə bilim, eləsi var, ev xanımıdır. Oxumadılar onlar. Sizin kimi yanıqlı səsləri var, yoxsa başqa cürdür? Valla bilmirəm indi onlar da yanıqlı, amma oxusaydılar sözsüz ki oxuyanların ən yaxşısı olardılar. Çox yaxşı səslər var. Amma belə ev şənliyində falan da, yəni doğmalarınızın siz bərabər... Öz aramızda, yox, belə öz evimizin içində olsa... Hə, öz evimizin içində. Hə, bir də görsən, mikrofonlar gedir bir-biri, aləm qarışır, ham oxuyur da. Neçə bacaya gedir mikrofonlar? Allah rəhmət eləsin ölənlər üzə, mənim atam da, atamın da yaxşı səsi var. Atamın səsi gözü yumardın elə bilərdən ki, Ağabala Abdullayev oxuyur. O cür səsi vardı, şirin, yanıqlı səsi vardı. Amma anamın səsindən mən görməmişəm. Hər kəsin səsi var. Mən anamın səsindən eşitməmişəm ki, kimdəsə anamın səsindən olsun. Anamın səsindən eşitməmişəm. Anam da oxuyurdu, atam da oxuyurdu, qardaşlarım oxuyurdu, bacılarım oxuyurdu. Belə bərabər bir yerə toplananda hamı oxuyur. Hamı bir-birinə bir eşqlə bir də görsən, hə, sən də bir ağız oxu, sən də bir ağız oxu, belə oxuyurlar. Amma qismət sizin imiş. Qismət mənim imiş. Qismət mənim imiş, amma mən sevinirəm ki, bilirsiniz, bu neçə ildəki gəlirəm, həmin o ata, ana, qardaş, bacı, bir el, oba. Mən sevinirəm ki, Allah Tala məni belə yaratdı ki, mən heç birinin üzünü qara eləmədim. Allah məni çox istədi, sevdi məni, şükür Allahın qüdrətinə, şükür, gəliş əladır. Rəfiqəniz olmadı amma həyatda, belə yaxın olduğunuz var? Rəfiqəm Asif Zeynalda oxuyanda Nuriyə xanım mənlə bərabər biz oxuyurduq ki, o vaxtdan elə o salam məlikim Nuriyə xanımlandı. Kürdəmirdən idi, Kərrar kəndindən. Bu günlərdə mən bu insanla salam-əleyk, gediş-gəliş, bərabərlik bizim aramızda var, Nuriyə xanım. İfaçı Nuriyə xanım? Yox, o da oxuyur, amma belə tanınmır. Söhbətimizə ara verməli, Nara xanım, çünki dəyərli dostlar, sizi reklama baxmağa dəvət edirik. Biz isə studiyaya yollanırıq, studiyada görüşərik.
Reklamlar bitdi, biz artıq studiyadayıq. Xoş gördük sizi də. Xoş gördük. Şəkilləri necə bəyəndinizmi? Ömrümdə mən bu qədər belə şəklim olmayıb. Evinizdə də belə divara böyük şəkillər vurmamısınız? Yox. Sadəcə olaraq. Xoşlamısınız yoxsa yoxdur? Valla, nə bilim, biraz mən belə şeylər mənim üçün... Yaddı. Hə, biraz yaddı. Çünki belə əllə çəkilən şəkillər var, maşallah, sağ olsunlar. Çəkiblər, o şəkillər var, amma belə şəkilimi böyüdüm, evdən asım. Bu mənim xarakterim olmayıb heç vaxt. Orada bir şəkil var, diqqətimi cəlb elədi. Traktorda çəkdirmişsiniz, səhv etmirəmsə. Hə, traktordur. Biz, mən ki, deyirdim, bayaq söhbət eləyəndə həyətdə ki, biz 9-10-u Leylinabad məktəbində gəlirdik, təklə məktəbində. Orada elə bil, biz həmə avtomobil dərsi keçirdik, həmə heyvandarlıq dərsi keçirdik. Yəni, ümumiyyətlə belə sözsüz ki, hərbi dərsi filan çox dərslər, amma onlarla yanaşı avtomobil dərsi keçirdik. Orada əlimizdə də xalat geydiriblər, qəşəm sürürük. Belə maraqlı, arxaya baxanda babalar görünür də, belə adamın belə şəkil kimi olmasa da artıq ruhda var. Amma doğrudan maraqlıdır. Yəni, xanımlar traktor sürməyə öyrənirlər. Çünki bilirlər ki, onların köməyinə yetəcək kənd təsərrüfatında. Sənətdə vəziyyət necədir? Nələr edirsiniz? Konsert gözlənilirmi? Deməli, Güday xanım, bu neçə vaxtda ki, 2015-də də, 2016-da da, 2017-də də 2 il, özünüz bilirsiniz, Heydər Əliyev sarayında, çox böyük, möhtəşəm sarayda. Allah o gün də qismət elədi. 2015-ci ildə 2 gün oldu, 2016-cı ildə 3 gün oldu sarayda konsert. 2017-də opera baletdə konsertimiz oldu 2 gün. Amma 2018-ci ildə, deməli, artıq burada konsert verməsək də, yəni şəhərin mərkəzində, sarayda, elə bil, Sumqayıtda, Kimyaçılar Sarayında belə qəşən konsert verdik bu illəri 2018-də. Gəncədə böyük konsert verdik. Artıq elə bir ki, biraz çalışdıq ki, elə Asim müəllimlə bir məsləhətləşdik. Sözsüz ki, rayonlardan bura axın biraz çətindir. Əgərləri o gözəl saraylar varsa, Gəncə Filarmoniyası da bilirsiniz, çox gözəl təmir eləyiblər. Kimyaçılar Sarayının Sumqayıtda çox gözəl təmir eləyiblər. Çox sağ olsunlar, həqiqi mənada. Biz də getdik, orada konsert verdik. Asif müəllimin adını çəkdiniz, Asif Kərimovun. Neçə ildir bərabər çalışırsınız? Haradasa bir 15 il var, 15 il var. Biz bərabər çalışırıq. Çünki neçə ildir? Qaçarqo, neçə ildir çalışırıq? Hələ 2015-də artıq konsert vermək qərarına gəldik. Bu şəkillər mənim televiziya konsertlərimdəndir. Televiziya konsertlərində birinci həyat gözəldir. Belə iki konsert çəkmişdik Sifdə, təqdimat filan da olmuşdu, belə aranjmanlarla, nə bilim, neçə illərdir yol gəlir. Yəni, məşhurluğunuzda Asif Kərimovun payı varmı sevilməyinizdə? Bilirsiniz, Sifdə mən ki, ən birinci ki, məşhur, mən bir partiya məşhur olmuşdum artıq Asif müəllimlə çalışanda. Tarşamansı ilə ki, o vəziyyətin ki, belə yaxşı olmayan vaxtı idi 95-96-cı illər idi, mən artıq onda məşhurlaşmışdım. Bütün hara çatırdın, yəni metrolarda, nə bilim, o vaxtı küçələrdə belə köşkülər olurdu, kasetlər, dizatlar satırdı, o vaxtı kasetin vaxtında. Artıq o vaxtı məşhurlaşmışdım. Sonra bir ara biraz müəyyən ailə qurandan sonra biraz fasilə, amma fasilədən sonra artıq mən Asif müəllimlə işlədim. Gəlin, onda Asif Kərimovun müsahibəsinə baxaq. Biz Elnarə Abdullayeva ilə eyni rayonlanıq. Mən gənc yaşlarımda onların kəndinə toya gedirdim, ifası kimi. Onda bizim həmən kənddə bir neçə toyda Elnarənin ifası olmuşdu və sözsüz ki, bir rayon yerdə hamı bir-birini tanıyır və onların ailələrini də çox yaxından tanıyırdım, onlar da bizi tanıyırdılar. Və illər keçdikdən sonra biz artıq burada konservatoriyada oxuyanda Elnarə Asif Zənalıya qəbul olmuşdu. Və bizim ikimizin bir ortaq dostumuz, tanışımız vardı, Mehman Tarçalan, Mikailov. Həmin Mehmanla artıq ikimiz bir yerdə oxuyanda Elnari ilə artıq orada görüşdük və bir artıqsa muğam üçlüyü düzəltdik, Mehman və Elnari.
bir 2-3 il özüm üçün məşq edirdi, öyrənirdi. Sonra bir el oldu ki, artıq Mehmanla Elnara yenidən Şamaxıya qayıtmalı oldular və mən qaldım Bakıda. Bir qədər də illər keçəndən sonra bir gün gördüm ki, artıq o vaxta qədər Elnara məşhur olmuşdu, artıq trio musiqisi ilə Mehmanla bir neçə layihələr olmuşdu. Muğam üstündə qədim mahnıları aranjman eləmişdilər, özləri trio üçün ifa eləmişdilər. Və illər keçəndən sonra Elnara məni yenə də Bakıya qayıtdıqdan sonra axtardı, məni tapdı və belə bir iş birliyinə başlamalı olduq yeni bir nəfəslə, yeni bir həvəslə. Onun xarakteri haqqında nə deyə bilərsiniz? İndiki Elnara ilə o vaxtki Elnara arasında çox böyük bir fərq var. O vaxtlar ümumiyyətlə səsi çıxmırdı onun, danışmırdı. O vaxtlar mən onu təzə işə başlayanda onu danışdıra bilmirdim. İndi danışığını saxlaya bilmirəm. Əvvəllər daha sakit idi, indi Allah. Sakit deyildi də. İstərsiniz, içində o xarakter var idi. Sadəcə olaraq bir üzə vermirdi. İndi özündən də soruşam, dedi, deyir, qardaş, da artıq da vaxtdır, da indi nə vaxta qədər deyir, sakitlik xanacaq. Hər şeydən tez inciyən xanımdır, yoxsa necə? Yox, inciyən deyil, amma çox çılğındır. Həddindən artıq çox çılğındır, amma o çılğını da 1-2 dəqiqə çəkə bilər. Bilirsiniz, mən ola bilsin ki, bir də görsən, doğrudan da belə yersiz, mən ümumiyyətlə heç kimin qəlbinə dəyən adam deyiləm, ümumiyyətlə. Nədənsə mən əsəbləşəndə başqa bir nəyəsə əsəbləşirəm, kiməsə əsəbləşmirəm. Çünki bir də görsən, çılğın deyəndə elə vaxt olur ki, məsələn, hansısa bir layihələrin hansını, nə edəsə, bilirsən, Asif deyir ki, bunu belə yox, belə elədən, məsələn, oxumaqda, yəni müəyyən keçidlər, zatlar olurdu. Bir dün keçə bilməyəndə deyirdim ki, mən Asif, niyə bunu eləmirəm? Bir yerdim, əsəbləşdim, daha yaxşıda başımı xarab edirsən. Bilirsiniz, mən öyrənməyə zəhd göstərən adamam, çalışıram. Yəni, mən məsələn, heç vaxt deməmişəm ki, yox, bunu eləmək istəmirəm, bunu yəni, mehmanla da çalışanda, mehmanla da bərabər çalışanda. Nə isə çalışırdım ki, əgərləri, mən hər şeyi bilə bilmərəm ki, məsələn, konsert ansambl olaraq mən hər şeyi Asifin üstünə atıram. Məsələn, ki, Kərimov, hamısı sənindir. Amma elə şeylər var ki, sözün düzü gərək oxuyan boynunu alsın. Məsələn, kim olursan ol, əgər boynuva almasan ki, bu ansamblın əziyyətin, məsələn, Asif müəllim çəkir. Bu trionun əziyyəti, məsələn, Mehman müəllim çəkir. Məsələn, əvvəllər toya gedirdim orta məktəbdə oxuyanda. Bunun əziyyəti, məsələn, Məmməd ağa müəllim çəkir. Bunu deməmək olmaz, deməsən olmaz. Əgərlər bugün mən bütün Asif müəllimin əziyyətin, hə yox, mən bunu belə elədim, mən bunu elədim. Adama deyirlər ki, sən eləməmsən axı. Hətta Asif müəllim deyir ki, əvvəllər verişə dəvət edərkən çalışırlar ki, çağırmasınlar. Çünki deyirdilər ki, Elnara Abdullayeva reyting vermir. Hə. Amma maraqsızdır. Amma indi hamının ürək gedir ki, Elnara Abdullayevanı verişə çağırsın, çünki reyting verir. Yox, bilirsiniz, reyting deyəndə mən elə şeylər sözün düzüb doğrudan bilmirdim. O vaxtı, yəni belə nə bilim, aralarında belə bir söhbətlər olurmuş da. Sizə deməyib, xatirinizə dəyməsin. Yox, hə, mən sonradan mənə deyirdi, sonra mən deyəndə ki, kim deyirdi sənə ki, onu da. Bilirsiniz, mən həmin o adamlarda qınamırdım. Təbiidir ki, deyir, danış görüm sən kimsən. Yəni, gərək insan danışsın, gərək insan ünsiyyət yaratsın. Əgərləri o ünsiyyət yoxdursa, sənin qarşısındakı bilməyəcək sənin xarakterini. Yəni, məsələn, indiyə qədər müəyyən oxuyanlar heç vaxt, heç kim, əksəriyyəti, heç kim bu oyunu almaq istəmir ki, mən düzdür kətdən gəlmişəm, mən mal heyvan, nə bilim, qoyun otarırdım, mən toğucan, nə bilim, bulaq buradan gəldi, nə bilim, ota gedirdi, bostana gedirdi. Bu şeyləri elə bir ki, hamı deməyə utanırdı. Bilirsiniz, bunun nəyi pisdir ki? Bundan gözəl şey var. Mən kətdə böyümüşəm. Siz inanın ki, mən elə bu günləri arxaya onlara görə baxıram. Mən bir də istəyərəm ki, həmin o türkləri söz olmasın, həmin o kalabalıq olsun, həmin haki olsun, həmin məni yenə də anam çağırsın ki, get su gətir, məni yenə atam çağırsın ki, get, nə bilim, oradan otları, samanları yuğundama, kəş... O vaxtlar olaydı. Mən həmişə deyirəm ki, məni qızıl qutuya salın, dünyanı gəzdirin. Mən kətdən aldığım zövqü, inanın Allaha, heç ardan almıram. Atanıza niyə dadaş deyirmişsiniz? O vaxtda elə böyük qardaşım, nə bilim, bacılarım belə deyiblər, dadaş deyiblər, anama da baca deyirdik. Belə deyiblər, elə biz də belə dadaş deyə. İndi bəlkə də başqa adamlar deyib, sonra böyük qardaşım eşitdir, məsələn, belə deyib, belə də, nəsə. Əslində, atanızın adı nədir? Tapdıq. Tapdıq. Hə.
məsələn, mən ümumiyyətlə anamın adı Süsən. Mən ümumiyyətlə belə bu günləri yenə deyirəm, o verilişin adı o qədər gözəldir ki, geriyə baxıb nəsə danışa biləndə insan xoşbəxt olur. Yəni, geriyə baxıb, yenə deyirəm, gələndə bura elə yer var, elə insan gəlib, elə bir yerə çatıb ki, arxaya baxanda deyir, kaş mən filan işləri görməzdim, filan səhvləri heç etiraf eləməsə də bilir ki, o səhvləri buraxıb. Öz-özlüyündə? Sözsüz bilir, özü bilir, Allahı bilir, bilir ki, buna boyda səhv buraxıb gəlib bura. Na boyda səhvin üstündən keçib gəlib də, yəni. Amma sizin verilişi ona görə mənə çox xoşdur ki, və mənə ona görə doğmadı ki, mən geriyə baxmağı elə xoş deyirəm ki, mən inanın, hər geriyə baxanda yaşayıram, xoşbəxt olam. Qarşıda bilmirəm mən nə gözləyəcək, amma hər addım geriyə gedəndə, geriyə baxanda mən xoşbəxt olam ki, şükür ki, mən bu yolu gəlmişəm. Biz bugün çox xoşbəxt olduq ki, keçmişdə baxan insanla həm söhbət olduq. Yəni, bəziləri keçmişə baxmağı sevmir. Keçmişinə baxıb, qürurla yaşayıb və bugünün uğuruna görə keçmişinə dünəndə sağ ol deyən bir insanla həm söhbət olduq. And olsun Allaha ki, mən bir səbəb, elə vaxt, çox vaxt deyirlər ki, sən aqresiyalı. Deyirəm, aqresiyalı danışmıram, ey. Bilirsiniz, bax, bu günləri mən niyə görə deyirəm ki, ya Rəbbi, şükür Allaha xoşbəxtəm. Bu günləri mənə bir söz deyə bilən adam yoxdur. Buradan dur, orada otur deyə bilən adam yoxdur. Hələ doğulmayıb o insan. Başa düşürsünüz, bu xoşbəxtlidir. Mən bir adam deyirəm, nədir, gəlirəm, gəlmirəm. Bu mənə ki, üstəsəm belədir. Amma həmin adam deyən məsələ, dünənləri belə edin, bu günləri nə oldu? Ruhunuzun mahnısı hansıdır indi? Valla, ruhun mahnısı... Sözlə deyil. Verişimizin vaxtı yekunlaşmağa doğru gedir. Amma mən istəyərim ki, o sözlər yetməyəcək. İnanın ki, doymadım və bilmirəm ki, bu vaxt necə gəldi keçdi. İstəyərim ki, sizin o sözləri ifadə edəcək bir mahnını ifa edəsiniz tamaşaçılarımız üçün. İndiki halınızı ifadə etsin. Muğamat olsun, yoxsa... Olsun. Ruhunuz nə deyirsə, olsun. Mənim günüm yaxşıdır. Mənim günüm xoşdur. Amma əziyyət, zəhmət var. O zəhməti sadəcə olaraq Əlövsət müəllimin bir şeir olarsa, mən bir dənə oxuyum. Bəxt beynəsiyib sevdana kam ömürkən Təndir soyuq kündə sıyıq xəmürkən Ocaq yanmıyor kösöy yaşdı Ocaq yanmır, kösöy yaşdı, xəmirkəm baş açmıram, gərdişindən tələdi, ey, mənim günüm yaralandan belədi bala. Bax, bu ifadan sonra bu çiçəyi sizə necə təqdim etməyə bilərəm? Nə bilim. Xoşbəxtəm dediniz. Biz də arzu edirik ki, yaşayacağınız ömür yaşadıqlarınızdan daha dəyərli olsun və bu gülü sizə təqdim edirik. Çox sağ olun. Mən sizə öz təşəkkürümü bildirmək istəyirəm. Televiziyanın rəhbərliyindən tutmuş, yəni hər bir üzə əziyyəti çəkən, belişdə əziyyəti çəkən hər bir üzə çox sağ ol demək istəyirəm. Çox sağ olun ki, bu günlər mənə dəvət elədiniz. Diqqətinizə görə çox sağ olun. Siz sevginizə, məhəbbətinizə, amma siz yenə də deyirəm, bilin ki, mən sizi daha çox istəyirəm. Çox sağ olun, Allah sizi var eləsin. Hər zaman səhnəmizdə parıldayın, necə ki parıldayırsınız. Əziz dostlar, diqqətiniz üçün təşəkkür edirik. Növbəti həftə qarşınızda olacaq inşallah. Bu həftə isə zəhməti keçən Ax Çiçəyimə, Las Vegasa, Kriolana, Samirə xanıma və Xatirə xanıma dərin təşəkkürümü bildirirəm. Gələn həftəyə qədər.